Salam dəyərli şagirdlər, xoş gördük sizləri. Bugün sizlər üçün ədəbiyyat fənnindən Şifa xalq ədəbiyyatı bölməsindən başlayırıq. Bundan sonra 10-cu sinif və 11-ci sinifdə olan mövzuların izahı ilə davam edəcəyik. Başlayaq izahımıza. Nəzəriyyə isə əsas böyük əsərlərdən daha sonra izah olunacaq. İmtahana düşən əsərlərin geniş olması etibarilə ilk öncə biz təkrarda əsərlərdən, dövrlərdən başlamaq istədik. Başlayaq. Azərbaycan şifahi xalq ədəbiyyatı. Ümumiyyətlə, şagirdlər bilirik ki, Azərbaycan ədəbiyyatı iki şəkildə inkişaf edir. Şifahi və yazılı formada. Şifahi xalq ədəbiyyatı və yazılı ədəbiyyat ümumilikdə hər birinin bir-birindən oxşar və fərqli cəhətləri vardır. Biz bilirik ki, şifahi ədəbiyyat qədimdən ağızdan ağıza keçərək, yəni insanların öz arasında yazdıqları ədəbiyyat nümunələri, yaratdıqları ədəbiyyat nümunələridir və buna görə də şifahi xalq ədəbiyyatı çox variantlıdır və eyni zamanda yazılı ədəbiyyatdan fərqli olaraq müəllifinin nə zaman yazılmasının mövcud olmaması da əsas xüsusiyyətlərindəndir. Məsələn, burada gördüyümüz məsəllərdir, atalar sözləridir, əfsanələrdir, tapmacalardır, nağıllardır, rəvayətlərdir. Bunlar demək olar ki, xalqın öz folklorunda yaratdığı nümunələrdir. Lakin yazılı ədəbiyyatda isə əsasən yazılı ədəbiyyat niyə tək variantlı olur deyirik? Çünki yazılı ədəbiyyatın konkret müəllifi olur və yazıldığı gün, zaman təxmini də olsa müəyyən edilir. Bir formada yazılır, o formada da illər uzunu davam edir. Lakin şifahi xalq ədəbiyyatı ağızdan ağıza keçərək yarandığına görə bəzən öz ilkin dəqiqliyini itirə bilir. Bu mənada buna biz məsələn növlər arasından rəvayəti misal göstərə bilərik. Real hadisələrə əsaslansa da ağızdan ağıza keçərək yarandığı üçün ilkin dəqiqliyini itirən nümunələrdir. İndi gəlin daha geniş şəkildə biz şifahi xalq ədəbiyyatı ilə tanış olaq. Deməli, şifahi xalq ədəbiyyatı dedik ki, xalqımızın zəngin şifahi ədəbiyyatı var və söz sənətinin ilk örnəkləri də qədim dövrlərdən yaranıb, dildən dilə, ağızdan ağıza keçərək yaşayan və zənginləşən nümunələrdir. Dostlar, biz bu dərsi kitab üzərindən getməyimizin səbəbi bilirik ki, son zamanlarda imtahanlara kitabda olduğu kimi cümlələrin və dərslərin düşdüyünə görə biz daha çox kitab üzərindən gedirik ki, sizin ən azından dərs keçəndə göz yaddaşı ilə də, səs yaddaşı ilə də yadınızda daha çox qalsın dərsimiz. Deməli, şifahi xalq ədəbiyyatına biz folklor ədəbiyyatı da deyirik. İngilis dilindən götürülüb sözümüz. Folk xalq, lore isə bilik, hikmət deməkdir. Yəni, xalq müdrikliyi anlamındadır folklor sözü və Azərbaycan xalqının 100 illər boyu yaratdığı şifahi ədəbiyyatı onun tarixi, mədəniyyəti, mənəviyyatı, həyat tərzi, adət-ənənələri haqqında zəngin məlumat verən əsas qaynaqlardandır. Deməli, şifahi ədəbiyyat Azərbaycan xalqının tarixi, mədəniyyəti, mənəviyyatı, həyat tərzi barədə geniş məlumat verir bizə. Eyni zamanda folklor nümunələri xalq zəkasının qüdrətini, bədii təfəkkürünün gücünü parlaq əks etdirir. Məzmun cəhətdən maraqlı, ideya baxımından zəngin, əsrlərin sınağından çıxmış əsərlərdir şifahi nümunələr. Eyni zamanda şifahi ədəbiyyatda xalqımızın insan taleyi ilə bağlı düşüncələri, vətənpərvərliyi, humanizmi, arzu və istəyi, sevgisi, nifrəti və müxtəlif tarixi dönəmlərdə üzləşdiyi mühüm ictimai-siyasi hadisələrə münasibəti geniş şəkildə əks olunmuşdur. Və xalqın tarixi ilə sıx bağlı olan folklor, onun öyrənilməsi üçün də daha etibarlı bir mənbədir. Məsələn, ölməz ədəbi tarixi abidə olan Kitab Dədə Qorqud dastanları xalqımızın, dilimizin tarixinin çox qədim olduğunu sübut edən nümunələrdir. Və dastandakı obrazların konkret tarixi şəxsiyyətlərlə bağlılığı da haqqında da fikirlər vardır. Və əsərdə qədim Oğuzların tarixidir, coğrafiyasının izlərini biz görməkdəyik. Və Azərbaycan folkloru öz kökləri tarixi etibarilə ümumtürk folklorunun mühüm bir tərkib hissəsi olub, türk xalqlarının yaratdıqları ortaq cəhətlərə malikdir. Və qədim türk bədii təfəkkürünün dildə gerçəkləşən mədəniyyətinin nümunəsi olan miflər, dastanlar türk xalqlarının vahid bir kökə bağlılığını göstərən ortaq dəyərlər sayılırlar.
Və Azərbaycan folklorunun həyata əks etdirmə üsulu baxımından yadda saxlayırıq ki, lirik, epik, dramatik növləri vardır. Və bu ədəbi növlərin hər birinə məxsus janrlar yaranmış və zaman-zaman zənginləşmişdir. Bu sadəcə şifahi ədəbiyyatda deyil, yazılı ədəbiyyatda da deməli həyata əks etdirmə üsulu baxımından lirik, epik və dramatik növləri vardır yazılı ədəbiyyatında və lirik və epik folklor nümunələri daha geniş yayılmışdır dramatik folklor nümunələrinə nisbətən və müxtəlif ədəbi növlərin janrlarında folklora xas olan ortaq cəhətlərlə yanaşı məzmun və forma baxımından da fərqli xüsusiyyətləri vardır. Həyatı tərənnüm və təsvir yolu ilə əks etdirən lirik növün janrları və əsasən aşağıdakılardır. Hansılardır lirik növün janrları? Şifahi ədəbiyyatda nəğmələr, mahnılar və bayatılardır. Nəğmələrin özləri də bir neçə qrupa bölünür. Əmək nəğmələri, hansı ki bunların özünə də holavarlar və sayaçı sözləri daxildir. Mövsüm nəğmələri, buraya günəşlə, yağışın yağması ilə bağlı olan məzmun daxildir. Mərasim nəğmələri, bunlara biz toy və yas nəğmələri deyirik. Məişət nəğmələri, hansı ki bunlara laylalar, oxşamalar deyirik. Eyni zamanda qəhrəmanlıq nəğmələri deyirik. Bir də vardır bayatılar və mahnılar deyən növləri. Deməli, lirik növün nəğmələr bölməsinin holavarlar və sayaçı sözlər deyən növləri var dedik. Holavarlar və sayaçı sözləri şifahi ədəbiyyatın ən qədim janr hesab olunurlar və holavarlar əkinçiliklə bağlı yaranan nəğmələrdir. Sayıcı sözləri isə heyvandarlıqla, qoyunçuluqla bağlı yaranan nəğmələrdir. Əkinçi, yəni bu holavar nümunəsində əkinçi, cütçü öz ağır əməyini yüngülləşdirmək üçün müəyyən ritmi, ahəngi olan nəğmələr demişdir. Hansı ki bu nəğmələrə biz holavarlar deyirik. Holavarlar nümunəsində biz əsasən xış, kötan, vəl, öküz kimi sözlərə rast gələcəyik. Və cütçü əkin-biçin zamanı holavarı səsləndirərək öküzə müraciət edir və iş prosesində ona güvəndiyindən söz açır. Yəni, ağır işi yüngülləşdirmək məqsədi ilə söylənilən nəğmələr idi bunlar. Məsələn, öküz, xan öküz, dırnaqları qan öküz, sən kötana gücü ilə, mən də deyim can öküz. Sayıcı sözləri isə qoyunçuluqla bağlı yaranan nəğmələrdir. Və sayıcı sözlərində kəndli həyatında qoyunçuluğun böyük əhəmiyyəti göstərilir bizə və çoban öz ailəsinin rifahını təmin edən qoyuna müraciət edir burada və onun xeyir, bərəkət gətirməsindən rəğbətlə danışır. Və burada biz daha çox çoban, süd, peynir kimi sözlərə rast gələcəyik. Nənəm, biz eyni zamanda qoyun sözünə daha çox təbii ki rast gəlirik. Nənəm anazlı qoyun, qırqovul gözlü qoyun, pendiri kəsmə, qatığı üzlü qoyun. Və mövsüm nəğmələri isə ilin müxtəlif fəsilləri ilə bağlı yaranan nəğmələrdir ki, bəzən insanlar günəşi çağırmaq məqsədi ilə, yağışın yağması məqsədi ilə müəyyən nəğmələr zümzüm etmişlər. Bunlar yaz, yay, payız, qış haqqında təsəvvürləri özündə əks elətdirir. Məsələn, günəşi çağırmaq məqsədi ilə qədimlərdə gün çıx mövsüm nəğməsi ifa edilib. Daha sonra uzun zaman yağan yağışın kəsməsi münasibəti ilə qodu nəğməsini ifa ediblər. İl quraqlıq keçəndə isə yağış çağırma mərasimləri keçirirdilər və nəğmələr oxunardı. Yazın gəlişi el bayramına çevrilərmiş və el şənliklərində Novruzla bağlı nəğmələr ifa edilərmiş. Deməli, mövsüm nəğmələrində. Daha sonra xalqın məişəti və güzaranı ilə bağlı yaranan nəğmələr isə deməli, xalqın məişəti və ümumiyyətlə yadda saxlayın şagirdlər. Məişət nəğmələri ilə bunu qarışdırmamaq lazımdır. Məişət nəğmələri aiddir buraya laylalar və oxşamalar. Amma deməli, xalqın məişəti və güzaranı sözü birlikdə gördüyünüz zaman bilin ki, bu mərasim nəğmələrindən söhbət gedir. Xalqın məişəti və güzaranı ilə bağlı olan mərasim nəğmələri isə qədim insanlar tərəfindən müxtəlif mərasimlərdə ifa edilmişdir. Belə ki,
elçilik, nişanlama, toy zamanı şadlıq nəğmələri oxunardı. Yas mərasimlərində isə ağılar söylənilərdi. Və toy nəğmələrində xalqımızın ailə, məhəbbət, sədaqət kimi mənəvi dəyərlərindən söz açılırdı. Yeni qurulan ailənin xoşbəxtliyi ilə bağlı diləklər ifa olunurdu. Məsələn, züv çıxıb üzə dilbər, çıxıbdı düzə dilbər, duvaq salın üzünə, gəlməsin gözə dilbər. Daha sonra mərasim nəğmələrinin bir növü də ağılar sayılırlar. Ağılar əsasən insan ölümü, faciəsi ilə bağlı yaranan nəğmələrdir və bu nəğmələrdə yaxın və doğma adamların ölümündən doğan dərin kədər, qəm hissləri ifadə olunur. Məsələn, ağlaram ağlar kimi, dərdim var dağlar kimi, xəzəl ollam, töküləm, viranə bağlar kimi. Daha sonra məişət nəğmələri gəlir. Məişət nəğmələri isə laylalar və oxşamalardır. Hansı ki, bunlar folklorun geniş yayılmış nümunələridir. Layla və oxşamalarda isə ananın körpəsinə olan məhəbbəti, övladının gələcəyi ilə bağlı ümid və arzuları öz əksini tapır. Əsasən, oxşamalar uşağı oyatdıqdan sonra onu əzizləmək məqsədi ilə söylənilən nəğmələrdir. Laylalar isə uşağı yatızdırarkən söylənilən nəğmələrdir. Oxşamalara ədəbiyyatımızda nazlamalar, əzizləmələr də deyilir. Və oxşamalar ikilik və dördlük şəklində olurlar. Qəhrəmanlıq nəğmələri isə xalqın igid oğulları düşmənlə döyüşə, qəhrəmanlığa, mərdliyə səslənirlər burada. Və belə ki, Kitab Dədə Qorqud, Koroğlu kimi qəhrəmanlıq dastanlarında söylənilən nəğmələr əsasən qəhrəmanlıq nəğmələrinə aiddir ki, sərkərdə, xalq qəhrəmanı bu nəğmələr vasitəsilə silahdaşlarını tərifləyir, onları bahadırlığa, düşmənlə döyüşdə əzm və mətanət, igidlik göstərməyə sövq eləyir. Daha sonra bayatılar isə kövrək, həzin duyğuları, səmimiyyəti, məhəbbəti və insanın könül dünyasını əks etdirən lirik folklor nümunələridir. Həcmcə kiçik olur, lakin dərin məna ifadə edir. Bu yığcam poetik nümunələrdə vətənin müqəddəsliyi, insanın məhəbbət, vüsal, ayrılıq, həsrət duyğuları, ümid və niskili ifadə olunur. Mövzu baxımından bayatının aşağıdakı növləri var. Demək ki, forma yox, mövzu baxımından. Mövzu elə məzmun deməkdir. Demək ki, bayatının məzmun, yəni mövzu baxımından növlərinə vətən sevgisi, vətən həsrətindən bəhs edən bayatılar birinci növbədə aiddir. İkinci, məhəbbət, ayrılıq, həsrət haqqında bayatılar aiddir. Üçüncü isə mərdlik, mübarizlik və qorxmazlıq haqqında yaranan bayatılara aiddir. Belə ki, bayatılar forma etibarilə bəs necə olurlar? Forma cəhətdən isə 4 misradan ibarət olurlar. Hər misrasında 7 hecadan ibarət olur. Qafiyə quruluşu A, A, B, A şəklində qafiyələnir. Əsasən birinci və ikinci, üçüncü misralar həm qafiyə, birinci, ikinci üzrə və dördüncü misralar həm qafiyə, üçüncü misra sərbəst buraxılır. Belə ki, bayatılar formaca sabit, məzmununa görə dəyişkən bir janrdır. Bax, bu testlərə düşə bilər. Bəli, formaca sabitdir. Yəni, konkret olaraq 4 misra, 7 heca, A, B, A formasıdır bunda. Lakin məzmun etibarilə bayaq da dediyimiz kimi ən azı 3 növü var, fərqli olurlar. Məsələn, əzizim vətən yaxşı, geyməyə kətan yaxşı, gəzməyə qürbət ölkə, ölməyə vətən yaxşı və əsasən də bayatılar əziziyəm, mən aşiq, aşiqəm, eləmi kimi sözlərlə başlayır. Daha sonra lirik növün digər üçüncü növü isə mahnılar hesab edilirlər. Hansı ki, mahnıların nəğmələrdən fərqli cəhətləri var. Belə ki, nəğmələr ağır işi yüngülləşdirmək məqsədi ilə söylənilən, insanların öz ağızlarında zümzümə etdikləri nəğmələrdir. Mahnılar isə əsasən xalq mahnılarından söhbət gedir burada. Mahnılar isə özünə məxsus melodiyası olur və nəğmələrə nisbətən daha sonraki dövrlərdə yaranan məhsuldur. Yəni, daha sonraki dövrlərin məhsuludur deyirik. Daha sonra, misal olaraq biz Qaragilə, Apardı sellər saranı, İrəvanda xalq almadı, Pəncərədən daş gəlir kimi şübhə xalq ədəbiyyatına aid olan mahnılara rast gələ bilərik ki, hansı ki, il-il, əsir-əsir hər zaman məşhurdur və hələ də bizim ədəbiyyatımızda, musiqimizdə xalq mahnılarından istifadə edilir.
Daha sonra keçirik şifahi ədəbiyyatın epik növünə. Deməli, şifahi ədəbiyyatın epik növündə isə əsasən janrlarımız epik növə, şifahi ədəbiyyatın epik növünə aid olan janrlar, əfsanələr, rəvayətlər, lətifələr, atalar sözləri, məsəllər, tapmacalar, yanıltmacılar və nağıllara aiddir. Folklorun qədim janrlarından olan əfsanələrdə ağla sığmaz, ağla sığmayan, möcüzəli, fantastik səciyyəli qeyri-adi hadisələrdən danışılır. Burada asanlıqla insanın daşa, heyvana çevrilməsi, dağların, güllərin dil açıb danışması, əfsanələri epik növün digər növlərindən fərqləndirən əsas xüsusiyyətlərdəndir. Və əfsanələrdə müxtəlif planetlər, əşyalar, heyvanlar, quşlar insana xas olan əlamətlərin daşıyıcıları olurlar. Və əfsanələrin özlərinin də müxtəlif növləri var. Heyvan və quş adları ilə bağlı yaranan əfsanələrə zoonomik əfsanələr, yer adları ilə bağlı yaranan əfsanələrə toponimik əfsanələr, tayfa, xalq, el, oba ilə bağlı yaranan əfsanələrə etnonimik əfsanələr, səma cisimləri haqqında yaranan əfsanələrə kosmogonik əfsanələr deyilir. Belə ki, ədəbiyyatımızda olan Səməndər quşu əfsanəsində asanlıqla oda inam, quşa tapınma motivləri öz əksini tapmışdır. Və əfsanəyə görə Səməndər quşu balalarının qanad çalıb uçduğunu görəndə sevincindən polad dimdiyini çaxmaq daşından olan caynağına vurur. Və bu zaman onun qovdan olan tükü alışır və o yanaraq külə dönür. Və əfsanələrin sonu bu şəkildə fantastik bitir şagirdlər. Və dedik ki, demək ki, Səməndər quşu əfsanəsi əfsanənin hansı növünə aiddir? Təbii ki, zoologik əfsanələrə aiddir. Və daha sonra rəvayətlər isə əfsanələrdən fərqli olaraq daha çox real hadisələrə əsaslanırlar və tarixən baş vermiş bu və ya digər şəxsiyyətlə bağlı real həyat hadisələri zəminində yaranan nümunələrdir. Belə ki, əfsanə, lətifə, üzr istəyirəm, deməli, rəvayətlərin özlərinin də iki növü vardır. Bir var tarixi şəxsiyyətlərlə bağlı yaranan rəvayətlər, bir də var yer adları ilə bağlı yaranan rəvayətlər. Nuh Peyğəmbər, Astiaq, Tomris, bunlar tarixi şəxsiyyətlərlə bağlı yaranan rəvayətlərdir. Və təbii ki, yer adları ilə bağlı yaranan rəvayətlər də var. Məsələn, Bibi Heybət rəvayətini misal olaraq göstərmək olar. Daha sonra lətifə. Lətifə isə şifahi ədəbiyyatın epik növünün geniş yayılmış janrlarındandır. Cəmiyyətdə, ailə və məişətdə insanın xarakterində, əməllərində müşahidə olunan nöqsanları tənqid edən əsərlərə biz lətifələr deyirik. Belə ki, lətifələrdə əsasən yumor özünü göstərir, lakin yumorla yanaşı satira, sarkazm da olur. Və xalq arasında demək ki, həm yumor, islah edici gülüş, həm də satira, tənqid edici gülüşdən burada istifadə olunur. Və xalq arasında Molla Nəsrəddin, Bəhlul Danəndə kimi lətifələr geniş yayılıbdır. Daha sonra atalar sözü və məsələlər haqqında danışsaq, ümumiyyətlə ibrətli, müdrik məzmun ifadə edən yığcam və bitkin ifadələrdir. Həm atalar sözləri, həm məsələlər. Necədir? İbrətli, müdrik məzmun ifadə edən yığcam bitkin ifadələrdir. Və bu nümunələr xalqın əsrlər boyu qazandığı həyat təcrübəsinin ümumiləşmiş ifadəsidir. Onlara əsasən deməli, müdrik sözlər və ya qanadlı sözlər deyilməsi də bu hikmətli xalq örnəklərinə verilən yüksək qiymətlə bağlıdır. Demək ki, bu onların ortaq cəhətidir. İbrətli, müdrik məzmun ifadə etmələri, müdrik sözlər və qanadlı sözləri adlandırılmaları. Həm atalar sözü, həm də məsəllər, baxın, burada deyir ki, bu həm atalar sözü, həm məsəllər, müdrik ifadələr olsa da, onların arasında müəyyən fərqlər də var. Belə ki, atalar sözündə fikir ümumiləşmiş və bitkin şəkildə verilir. Yəni, cümlə burada tamamlanır. Buna görə də onun xüsusi izahına ehtiyac duyulmur. Məsələdə isə əsasən fikir tamamlanmır. Onun əsasında müəyyən bir hadisə, müəyyən bir əhvalat dayanır. Bu əhvalatı, hadisəni bilmədən məsələni başa düşmək çox çətindir. Məsələn, dava yorğan davası imiş Molla Nəsrəddinə aid olan bir məsəldən əsasında bir rəvayət dayanır. Məsələn, deməli bir gün Molla Nəsrəddin evindədir yatdığı zaman gecə küçədə hay-küy eşidir. Və Molla Nəsrəddin küçəyə çıxır və dava edənləri ayırır. Yorğandan bürünüb çıxır. Və birdən də görür ki, bunun yorğanını alıb qaçdılar. Və
Burada da Molla Nəsrəddin ki, dava yorğan davası imiş. Yəni mənim də yorğanım lazımdır ki, bunların davaları dayansın. Bu mənada bəli, əhvalatı bilmədən bu dava yorğan davası imiş, başa düşmək çətindir. Və yaxud bir gün Molla Nəsrəddin ilə bağlı digər bir məsələdə sən çaldın məsəlində isə bir gün Molla Nəsrəddin şəhərə gedir ticarət üçün. Deməli, qohumları, dostları, qonşuları hərə bir şey tapşırır ona almağa və heç kəs də tapşırdığı məhsulun pulunu vermir. Və buradakılardan biri məhsulun pulunu verir, göndərir mollanı və molla burada ona deyir ki, sən çaldın. Yəni pulunu verdiyi üçün rahat şəkildə onun məhsulunu alıb gətirəcəkdir. Bu mənada bəli, məsəl bu cür nümunədir ki, ibrətli, müdrik olsa belə mütləq ki, əhvalatla bağlı, müəyyən bir əhvalatla bağlı olur. Və epik folklorun geniş yayılmış janrlarından olan tapmacalarda isə müəyyən əşya və hadisə haqqında üstörtülü şəkildə məlumat verilir və bu əşyanın məcazi təsviri, onun səciyyəvi əlamətlərinin təqdimi burada əsas yer tutur. Tapmacanı hərfi mənada anlamaq, dərk etmək mümkün deyil və bu sadəcə səhv bir yoldur. Tapmacanın cavabını tapmaq üçün obrazlı təfəkkür, məntiqi düşüncə tələb olunur. Və deyir, epik folklorun janrlarından olan yanıltmacılar isə səs oyunu üzərində qurulmuşdur. Həm nəzm, həm də nəsr şəklində olan yanıltmacılar, deməli, həm atalar sözləri məsələlərdə nəzm nəsrli olur. Deməli, yanıltmacılar da həm nəzm, həm nəsrli olur. Yanıltmacılar isə eyni səsin, oxşar səslənən sözlərin, söz birləşmələrinin sırası və əvəzlənməsi prinsipinə əsaslanır. Və bu janrda olan cümlələr humoristik məzmuna malikdir. Uşaqların nitqinin, tələffüzünün inkişafına kömək edir. Məsələn, Aşpaz Abbas aş asmış, asmışsa da az asmış. Daha sonra epik folklorun ən qədim janrlarından biri də nələrdir? Nağıllardır dostlar, nağıllardır. Və nağıllar isə insanların qədim dövrlərdən yaratdığı, dildən dilə keçərək dəyişən, zənginləşən, dövrümüzə gəlib çatan nümunələrdir. Və nağılların özəl xüsusiyyətləri var təbii ki. Bayatların sabit janr forma xüsusiyyətləri olduğu kimi, nağılların da sabit janr forma xüsusiyyətləri var. Və bütün hadisələr əsasən nağıllarda əsas qəhrəmanla bağlı olur. Qəhrəman əksər hallarda ideallaşdırılır və nağılın müsbət qəhrəmanı qarşılaşdığı bütün çətinlikləri dəf edir. Şər qüvvələrə qalib gəlir və öz arzusuna çatır. Və nağıllar məzmun formaca yox, məzmun etibarilə 3 yerə bölünür. Heyvanlar haqqında nağıllar, sehirli nağıllar, bir də məişət nağılları. Onların hər birinin təbii ki, özünə məxsus səciyyəvi cəhəti var. Heyvanlar haqqında nağıllarda haqsızlıq, ədalətsizliklə mübarizə motivləri mühüm yer tutur və bu nağıllarda xeyri və şəri təmsil etməklə heyvanlar iki qrupa bölünürlər. Sehirli nağıllarda isə qəhrəman öz arzusuna çatmaq üçün adi şər qüvvələrlə deyil, cinlər, divlər, əjdahalar, ifritələr kimi sehirli qüvvələrlə mübarizə aparmalı olur. Və mübarizədə nağılın qəhrəmanına xeyirxah sehirli qüvvələr, məsələn, simurq quşu, uçan xalça kömək eləyir. Məişət nağıllarında isə həyatda baş verən real hadisələr təsvir edilir. Və bu nağılların qəhrəmanları çox zaman sadə, təvazökar, xeyirxah və fərasətli olurlar. Məsələn, buraya Yetim İbrahim nağılını misal göstərmək olar. Eyni zamanda ağıllı uşaq nağılını misal göstərmək olar. Daha sonra belə ki, bu qəhrəmanlar həyatda çətinliklərlə qarşılaşırlar, yoxsulluq içində yaşayırlar və belə nağılların qəhrəmanları öz arzularına çatmaq üçün mübarizə aparırlar. Dara düşən insanların köməyinə yetişirlər, çətin sınaqlardan üzü ağ çıxaraq, ağıl və bacarıqları ilə adi şər qüvvələrə, ümumiyyətlə şər qüvvələrə qalib gəlirlər. Daha sonra aşıq yaradıcılığından danışsaq, aşıq yaradıcılığı da bizim epik növün deməli, aşıq yaradıcılığı da bizim epik növə aid olan xüsusiyyətlərdəndir. Təbii ki, aşıq yaradıcılığında həm lirik növə aid olan, həm epik növə aid olan nümunələrimiz var. Belə ki, aşıq şeirinin janrları olan qoşmadır, gəraylıdır, bayatıdır. Bunlar aiddir əsasən lirik növü şifahi haqq ədəbiyyatındakı növlərinə. Dastanlar isə epik növü şifahi haqq ədəbiyyatındakı növlərinə aiddir. Demək ki,
biz bilirik ki, aşıq yaradıcılığı xalq ədəbiyyatının, yəni şifahi xalq ədəbiyyatının mühüm və həm də zəngin hissəsidir. Tarixi isə çox-çox qədim zamanlara gedib çıxır və müəllifinin məlum olması normalda aşıq yaradıcılığı nümunələri şifahi xalq ədəbiyyatının digər nümunələrindən fərqli olaraq müəllifi məlum olur. Aşıq şeirini şifahi xalq ədəbiyyatının digər janrlarından fərqləndirən əsas xüsusiyyət onun müəllifinin məlum olmasıdır. Və qədim dövrlərdə aşıqlar Dədə, Ozan, Varsaq kimi adlarla da tanınırdılar. Eyni zamanda deməli, aşıqlar yaşadıkları zamanənin mühüm hadisələrinə, öz əsərlərinə münasibət göstərmişlər. Qoşma, gəraylı, bayatı aşıqların daha çox müraciət etdikləri janrları idi. Və aşıqlar özləri də iki qrupa bölünürlər. Bir var yaradıcı aşıqlar, biz bunlara yaradıcı aşıqlar, yəni bir də var yaşadıcı, yəni ifaçı aşıqlar. Deməli, yaradıcı aşıqlar həm şeir qoşur, həm bu şeiri ifa edirlər. Yaşadıcı ifaçı aşıqlar isə başqasının qoşduğu şeiri ifa edirlər. Deməli, belələri, burada da deyir ki, bir qismi isə daha çox mövcud əsərlərin ifası ilə məşğuldur. Bunlar ifaçı aşıqlardır. Belə ki, Aşıq Abbas Tufarqanlı, Xəstə Qasım, Aşıq Ələsgər, Aşıq Şəmkişir, Aşıq Hüseyin Cavan. Bunlar yaradıcı aşıqlardılar ki, aşıqlıq sənətinin inkişafına, zənginləşməsinə böyük töhfə vermiş yaradıcı aşıqlardır. Aşıq Əmrah, Aşıq Kəmandar, Aşıq Hüseyin Saraclı isə bunlar ifaçı aşıqlardır ki, aşıqlıq sənətinin yaşamasına, yayılmasına əhəmiyyət göstərir. Demək ki, aşıq sənətinin inkişafı, zənginləşməsinə töhfə verən deyəndə yaradıcı aşıqlar nəzərdə tuturuq. Yaşaması və yayılmasına əhəmiyyət verənlər deyəndə ifaçı aşıqlar nəzərdə tuturuq. Testlərdə bu şəkildə verə bilər, ona görə də çaşmayın. Deməli, aşıq yaradıcılığı məhsulu olan dastan isə epik lirik əsər sayılır. Çünki burada təhkiyə əsasında yaradıldığına görə epik növ, lirik parçalardan da daha çox istifadə edildiyinə görə epik lirik növ adlanır. Və dastan nəsrlə nəzmin, epik təhkiyə ilə lirik təqdimatın vəhdətində yaranır. Və aşıq dastandakı əhvalatı nağıl edərkən saz havasının müşahidə ilə qəhrəmanın hiss və həyəcanlarını şeirlərlə söyləyir. Və kitabı Dədə Qorquddur, Koroğludur, vətənin müdafiəsi, azadlıq və ədalətsizliyə qarşı mübarizə geniş əks olunduğuna görə bunlar qəhrəmanlıq dastanları adlanırlar. Bir də Şah İsmayıl, Aşıq Qərib kimi dastanlarımız isə məhəbbət dastanlarına aiddir. Belə ki, bu dastanlarda azad məhəbbətdən, bir-birini sevən gənclərin dözüm, sədaqət, ağıl, cəsarət sayəsində bir-birinə qovuşmasından bəhs olunur. Məhəbbət dastanlarının özləri ustadnamə. Ustadnamə nədir? Hikmətamiz fikir ifadə edən qoşmalardır. Ustadnamə ilə başlayır, duvaq qapma ilə bitir. Sonu deməli, faciə ilə bitən məhəbbət dastanları isə ustadnamə ilə başlasa da duvaq qapma yox, cahannamə ilə bitir. Məhəbbət dastanlarında qəhrəmanlıq, qəhrəmanlıq dastanlarında isə məhəbbət motivlərinə də yer verilə bilər. İkinci şifahi xalq ədəbiyyatının dramatik növünə. Dramatik növün janrlarını isə şifahi xalq ədəbiyyatında xalq oyunları, xalq tamaşaları, şəbihlər daxildir. Və onların hər birinə aid nümunələr dövrümüzə qədər gəlib çatıbdır. Məsələn, xan oyunu xalq oyunları növünə aid olan nümunə hesab edilir. Xalq tamaşalarına nədə deyilir? Meydan tamaşaları da deyilir. Məsələn, əkəndə yox, biçəndə yox, yeyəndə ortaq qardaş. Bu həm oyundur, həm tamaşadır. Daha sonra burada tənbəlliyin tənqidi, əməyə rəğbət hissinin oyadılması ön plana çəkilir. Şəbihlər isə dini tamaşalardır. Bu tamaşalar daha çox məhərrəmlik mərasimi ilə bağlı yaranıblar. Və dramatik növün janrlarından olan oyunlar isə uşaq orqanizminin hərəkətə, fəaliyyətə olan ehtiyacından yaranan nümunələrdir. Lakin oyunlar uşaqlarda təqlidlə yanaşı, düzüb qoşmaq, yaratmaq bacarığını da üzə çıxarır. Sənətin bir neçə sahəsini oyunlar özündə göstərir. Musiqini, rəqsi, şeiri və aktyorluğu özündə birləşdirir. Kollektiv şəkildə həyata keçirilən uşaq oyunları oturaq və hərəkətli olmaqla iki yerə bölünür. Oturaq oyunlara lal dinməz, əl üstə kimin əli və uçdu daxildir. Hərəkətli oyunlara isə demək ki, uşaq oturaq oyunlarına aiddir. Bir də var hərəkətli oyunlar. Bunlara mütəhərrik
mütəhərrik oyunlar da deyilir. Uşaqların fiziki hərəkətləri daha çox yer tutur burada. Bu oyunlarda əşyalardan da istifadə edilə bilir. Məsələn, dəsmalı ver, xəndəyə düşmə, dəyirman bu qəbildən olan nümunələrdir. Bugünkü şifahi ədəbiyyatının nəzəri hissəsi haqqında bu qədər. Ə, Yəni bizim dərsliyimizə düşən nağıllar, əfsanələr haqqında da digər videonu da bundan sonraki dərsimizdə göndəriləcək. Hələlik çox sağ olun.